Qeyd edək ki, Azərbaycanda vəzifəli şəxslərin falçılara, cadugərlərə inanması, onların köməklərindən yararlanması barədə mətbuatda, sosial şəbəkələrdə vaxtaşırı məlumatlar yayımlanır. Tarixin müxtəlif dönəmlərində ölkəni idarə edən şəxslərin şəxsi falçıları, münəccimləri olduğunu nəzərə alanda bu olaya o qədər də barmaq arası yanaşmaq olmaz. Siyasi qərarlarını vermədən, müharibəyə başlamadan öncə kart açdırıb, rəml atdıran nə qədər padşah, ölkə rəhbəri olub, xəbəriniz varmı? Və bəzən falçıya inandığı üçün ağzı yananlar da həmçinin. Məsələn, falçının tövsiyəsi ilə sürpriz erkən seçkilərə gedən Şri Lanka prezidenti Mahinda Rajapaksanın nümunəsi olduqca əyləncəlidir. Maraqlıdır ki, falçının məsləhəti ilə erkən seçimə gedən və seçkilərdə uduzan prezident mediyaya açıqlamasında özünü məhz bu cür müdafiə etmişdi. Hətta Nostradamus da səhv edə bilər. Mənim falçım da istisna deyil. Səslərin cəmi 41%-ni alacağımı heç vaxt təxmin edə bilməzdim. Bu uğursuzluqdan sonra falçı Sumanadasa prezidentlə yollarını ayırmalı olub. Çünki sonuncu bu fiyaskonun 8 falçısına borclu idi. Üstəlik, məlum hadisədən sonra falçının da populyarlığı sıfıra enmişdi. Belə iddialar var ki, Azərbaycanda falçılıq və cadugərliklə son illərdə 200 milyon manat civarında pul xərclənib. Əvvəllər bu göstərici daha aşağı idi. Xərclənən məbləğ heç 100 milyon manata çatmırdı. Amma son illər falçıların bir-bir həbs olunması ciddi hadisə sayılır. Bakı şəhər sakini Təranə Babayevanın etibarından sui-istifadə edərək, özünü ekstrasens kimi təqdim etməklə 4200 manatını alaraq dələduzluqda şübhəli bilinən Bakı şəhər sakini 1960-cı il təvəllüdlü Tamilla Salamova tutulub. Hadisə bir neçə il bundan öncə baş verib. Bəzi məmurlara yaxın olduğunu iddia edən 1949-cu il təvəllüdlü Sara xanım Süleyman qızı Babayeva 7 il müddətinə azadlıqdan məhrum edilmişdi. Həzrət Sabir kimi tanınan falçı Sabir Abbasov da həbs edilib. Cənnət Parapsixologiya Mərkəzi MMC-nin direktoru, dövrümüzün Şeyx Nəsrullahı sayılan Həzrət Sabir, əlil arabasında olan əlilləri əllə müalicə etdiyini söyləməklə küllü miqdarda vəsait mənimsəməkdə ittiham edilirdi. Bəs qanun nə deyil? Cinayət Məcəlləsinin 178-ci maddəsinə görə etibardan su istifadə etmə və ya aldatma yolu ilə özgənin əmlakını ələ keçirmə və ya əmlak hüquqlarını əldə etmə dələduzluq cinayətinin əlamətləridir. Falçılar insanların onlara göstərdiyi etibardan su istifadə edirlər. Xəstəni müalicə edəcəyi, itkin insanı tapacağını vədini verən şəxs bütün hallarda qarşı tərəfi aldatmış sayılır. Məqsəd yenə də haqsız qazanc təmin etmək, başqasının əmlakını ələ keçirməkdir. Əvvəlcədən insanı aldadıb və ya etibarından su istifadə edib, həlli mümkün olmayan vəd verməklə pulunu almaq artıq dələduzluq hərəkətidir. Azərbaycan qanunları isə falçılarla bağlı sərt mövqedədir. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı daha öncə mətbuatı açıqlamasında deyib ki, Azərbaycanda falçılığa qarşı daim mübarizə aparılır və vəziyyət nəzarət altındadır. Falçılığın dini xurafatın elementi olduğunu deyən komitə sədri bütün dinlərin falçılığı pislədiyi kimi İslamın da ona qarşı olduğunu vurğulayıb. Qurani Kərimdə falçılığın məqbul olmadığını özündə ehtiva edən ayə var. Falçılıq fırıldaqçılıqdır. Bu ad altında insanları aldadaraq onların əmlakını, vəsaitini əlindən almaq Cinayət Məcəlləsində dələduzluq maddəsi ilə tövsif edilir. Eyni zamanda insanı aldadıb pulunu mənimsəmək Cinayət Məcəlləsində və digər hüquq kitablarında öz əksini tapıb. Amma məsələnin ən ilginc tərəfi falçılıq probleminin iki vətəndaş arasında məsələ olması ilə bağlı yaranan fikirlərdir. Belə ki, vətəndaşdan şikayət olarsa, hüquqi müstəvidə bu məsələyə toxunmaq mümkün olur. Mübariz Qurbanlı daha öncə deyib ki, hansısa bir şəxs kiminsə evinə gedib, ona hansısa tövsiyələr verib və qarşılığında həmin adamdan ödül alıbsa, bunu müəyyənləşdirmək o qədər də asan deyil. Hüquq mühafizə orqanları ilə bizim yerli şöbələrin keçirdikləri əməliyyatlar şikayətlər əsasında olur. Şikayət olanda reydlər keçilir, cərimə və xəbərdarlıqlar edilir. Bu cür məlumatlar mediada olanda da dərhal ona reaksiya veririk. Profilaktik tədbirlər görülür. Falçılıq adı altında dələduzluqla məşğul olanlar ifşa olunmalıdır. Vətəndaşlarımız da məlumatlı olmalıdırlar. Onları daha çox maarifləndirməliyik. Biz dünyəvi dövlətik. Azərbaycan xalqının intellektual səviyyəsi yüksəkdir. 21-ci əsrdə xurafata yuvarlanmaq, həkimi qoyub falçıya getmək, problem üçün falçıya müraciət xurafat elementidir. Ona görə buna qarşı ictimai mübarizə olunmalıdır. Rəsmi qurumlar primitiv falçılıqla ekstrasensliyi qarşı-qarşıya qoymur.
Buna səbəb olaraq ekstrasenslikdə sehirbazlığın olması argumentini irəli sürürlər. Bəzi ölkələrdə, məsələn Rusiyada, qərb ölkələrində fitrətən istedadlı olanlar ekstrasenslərlə bağlı hüquqi müstəvidə problemlər ortaya çıxmasın deyə onlara sertifikatlar verilməsi praktikası var. Azərbaycanda isə bununla bağlı hər hansı sistem yaradılmayıb.